Salam, siz Astara Galoşlarının sponsorluğuyla hava hakkında məlumatı dinləyirsiniz. İlk öncə Naxçıvan Muxtar Respublikasında. Salam qardaş, necəsiz, nə var, nə yox? Demək, Naxçıvanda belədir da. Naxçıvanda havanı deyənlər, amma vəziyyət qəşəngdir. Millət çevirir, yeyib içmək də ləzzətlidir da, nətər olmalıdır ki? Başqa problem ola bilər ki? Belə də ki, nə deyim mən sizə? Başqa heç nə demək istəmirəm axı. Qutarın da, soda söz qutardı, nə deyim ki? Bir də elə layıcı bir də gələk da, nervlərlə nə oynayacağım axı? İndi isə quba, qusar, xaçmaz, dəvəçi siyəsən və xudat zonasında. Belə qusar zonasında havalar nepanyatnadır. Turpaq, ki becərməlidir, brat, pravilno. Yağış yağır, sel parar kəntimizi. Ona görə alınmır, gəl. Gəl biz tərəflərə, gör orada necə əziyyət çəkir ox. Belə qusarın havası qəşəngdir, rezginq havası, dammadıram, raqqıdıram, dummadıram, raqqıdıram. Rezginq havası, ən qəşəng hava odur, başqa hava yoxdur. Bizə, Oğuz, Qəbələ, Şəki, Qax, Zakatala və Balakən zonasında. Nətəs oz! Əviş, Şəkin hava bilsə o nədərdir, Şəkin skoy! Şəkin skoy nə bilmirsə oz, ha, divax! Əblə varsa, canın disinə, isti küləyəsin, köynəyə o çıxardırsan, bir də görsən, yavış yağmağa başladı. Nalarda deyəndə başa papaq o qoyursan, bir də görsən ki, abilən ildırım çaxır. 5 saniyə keçmin başlayır qar çözməğa. Səndən anarsa deyə paltoğa əynacı inib küçüyə çıxırsan, çıxan kimi də görsən gün çıxdı. Sən də məcbursan paltoğa çıxarmasan da, paltoğa çıxardan kimi də cəmat sana baxıb gülür. Ha, deyirəm nətər də, həblə hava görmək istəyən, gəlsin Şəkiyə, mırt da mırt, ha! İndi isə Lənkəran Astara lirik yardımlı və masallı zonasında. Mənə sizə qurban, Lənkəran Astara zonasında hava bilirsiniz nətərdir. Bizim nə gözəl hava var biz tərəflərdə, hə? Heç masalını görmüsünüz, masalı da olmuşsunuz. Adı bilirsən nə gözəl yerdir. Heç dünyanın heç bir ölkəsində belə hava yoxdur. Hava biz nətərdir. Yayda isti cir-cirama, qışda da soyuq. Primer göstər ki, dünyanın hansı ölkəsində belə hava var. Dünyada heç belə hava var, hə? Masalının havasından var. Hani gəlin də biz tərəflərdə, gəlin o isti suya da. Gəlin orada bir dincəlin də, yeyin için yatın da. Mənə sizə qurban, gəlin də biz tərəflərə də. İndiysə Neftalat, Salyan, Saatlı, Sadirabad, Şirvan və İnişli zonasında. Bizim torpaq yoxdur, bizim torpaqda hər şey var. İşçi olanda biraz əmrə gəlmirdən. Hünüdür, ciddilidir, gəlb adamı çıxdır, yatmaq gecələ gəlirdən adamı. Gelincə olursan, yatamırsan. İndi bir də qoysun, hava soyuq olur. Soyuq olanda ki, boşuna dönüm. Qaz yad gəlmir, gülü yorğanlatı yapışırıq. Nə qarə otur, başqa şeylə əlimizdən gələr ha. Yəni, belə havalar bir sərəflərdə qəşən keçir. Allah qurban olun, nə məsləhətdir, o da verir, toba. Və sonda, Bakıda və Abşeron yarmadasında. Bakıda hava yoxdur, yəni, uca qaqaşım. Yasamalda uca hal-hazırda havanı balonla alırlar. Etə yaban skajı da, ya çəsinə qavara da, ya çəsinə çılavək payetamu. Qaqaşım, ilin axırına qədər İspaniyadan artıq Bakı hava gətirməli olacaqlar, balonla. Balonu da atı mağata. Xvatit da, brata. Siz Astara Qaloşlarının sponsorluğu ilə hava haqqında məlumatı dinlədiniz. Astara Qaloşları, möhkən və əyilməz.